Ötən 30 il ərzində ermənilər çox şey itirdilər. Onlar vaxt itirdilər. Azərbaycanın enerji və daşımaların inkişafı təşəbbüslərindən məhrum oldular. Əgər bugün Ermənistandakı vəziyyətə nəzər salsaq, görərik ki, müstəqillik qazandığı zaman ilə müqayisədə indi Ermənistanda vəziyyət daha ağırdır. Çünki bugün Ermənistanın ordusu belə yoxdur. O tamamilə məhv edilib. Nəhayət, onlar işğal etdikləri əraziləri itirdilər. O əraziləri ki, onlara nə tarixi nöqteyi nəzərdə, nə də ki, beynəlxalq hüquq baxımından məxsus idi. Bunu Prezident İlham Əliyev Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin video formatda təşkil etdiyi Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı müzakirələrində çıxışı zamanı deyib. Dövlət başçısı Ermənistanın işğalçılıq ambisiyalarının bu ölkəyə baha başa gəldiyini, nəticədə onları bir çox şeydən məhrum etdiyini deyib. Bakı Politologlar Klubunun sədri Zaur Məmmədov deyir ki, Ermənistanın itkilərinə səbəb onların illər ərzində xəstə ideologiyanın əsiri olmasıdır. Bu ölkə müstəqillik əldə edəndə əhalisinin sayı 3 milyon 500 min nəfəri idisə, indi onların sayı heç 3 milyon deyil. İşğalçılıq siyasəti üzündən Ermənistan regionda təcrid durumuna düşüb. Faktiki olaraq son 25 ildə Azərbaycanın liderliyi ilə həyata keçirilən bütün strateji əhəmiyyətli neft-qaz, altı nəqliyyat, kommunikasiya, logistika layihələrindən məhrum olub. Bakı-Tiflis-Ceyhan, Bakı-Tiflis-Ərzurum, TAP-TANAP və s. kimi layihələrin Ermənistan ərazisindən keçməməsi bu ölkənin hər il 100 milyonlarla ölçülən gəlirdən məhrum olması deməkdir. Digər tərəfdən hərbi təcavüzdə Ermənistanı xeyli geri salıb. Son müharibə bu ölkəyə 1 milyard dollardan çox maliyyə itkisi bahasına başa gəlib. Statistik hesablamalara əsasən Ermənistanın gündəlik müharibə xərcləri təxminən 30-35 milyon dollar təşkil edib. Bütün bunlar iqtisadi baxımdan zəif olan Ermənistan üçün kiçik rəqəmlər deyil. Nəticə isə ortadadır. Bugün Ermənistanın dövlət borcu 9 milyard dollara artıq yaxınlaşır. Təkcə post-müharibə dövründə, yəni son 6 ay ərzində Nikol Paşinyan artıq 750 milyon avro yenidən borclanmaya gedib, müxtəlif təşkilatlardan demək borc alıbdır. Və əgər belə davam edərsə, artıq ilin sonuna qədər ümumi daxili məhsulla borclanmanın müqayisəsində MDB dövlətləri içərisində indi ikinci yerdə də, hətta birinci yerə Ermənistanın təbii ki çıxması göstərilir və bu da bu ölkənin hansı iqtisadi durumda olduğunun göstəricisidir. Ona görə də belə bir dövlətin təbii ki xilası mütləq şəkildə ideoloji paradigmaya yenidən baxmaqdan keçir. Çünki Ermənistanın və ermənilərin 10 illər ərzində apardığı siyasət nəticəsində onlar bütün qonşuları ərazi ideyalarını davam etdirmiş, onlar düşünmüşlər ki, onlara hər zaman havadarları kömək edəcəklər və torpaqları hər 10 ildən, hər 20 ildən bir öz ərazilərini genişləndirəcəklər. Lakin bir neçə ay əvvəl 44 günlük müharibə zamanı Azərbaycan tərəfi onlara göstərmiş oldu ki, artıq bu xülyalardan, bu xəyallardan vaz keçmək lazımdır. Heç kim Ermənistanın yerinə Azərbaycanla vuruşmayacaqdır və əgər vuruşarlarsa belə, Azərbaycan təbii ki, hər kəsə öz adekvat hərbi cavabını da verməyə hazırdır. Zaur Məmmədovun sözlərinə görə son günlər sərhəd ətrafında yaşananlar bir daha göstərdi ki, Azərbaycanla Ermənistan arasında sərhədlərin demarkasiyası tezləşdirilməli, Zəngəzur dəhlizinin açılması istiqamətində və ümumiyyətlə gələcəkdə Ermənistanla Azərbaycan arasında sərhəddə heç bir problemin yaşanmaması üçün artıq yeni müqavilənin, o cümlədən sülh müqaviləsinin bağlanmasına ehtiyac var. Bu isə Ermənistanla Azərbaycan arasında gələcəkdə mümkün problemlərdən və münaqişələrdən sığortalanmağın yeganə yoludur. Bunu Ermənistan dərk etməlidir. Çox təəssüflər olsun ki, bugün Ermənistanda müxalifətin apardığı siyasət nəticəsində biz erməni xalqının yenidən aldadılmasının şahidiyik. Robert Qaçaryanlar, Ter Petrosyanlar çox yaxşı bilirdilər ki, bu günlər ərzində mütləq şəkildə sərhəd məsələsi müəyyənləşməli, sərhədlər dəqiqləşdirilməlidir. Təsadüf edir ki, onlar Rusiyanın bu məsələ ilə bağlı baxış bucağını bilirdilər və ona görə də Ermənistan müxalifətinin heç bir lideri Nikol Paşinyana qarşı özü, belə deyək də, çıxış edə bilmədi. Yalnız və yalnız dolayı yolla onlar medianı, onlar müxtəlif sosial qrupları, onlar regiondakı yerlərdəki əhalini hakimiyyətə qarşı, Ermənistan hakimiyyətinə qarşı çıxartdılar ki, onlar öz itaətsizliklərini bildirsinlər. Lakin bugün Ermənistanda iqtidarlı, müxalifətli hər kəs çox yaxşı bilir ki, Azərbaycan, Ermənistan və Rusiya arasında bağlanmış saziş
və öhdəliklərə əsasən mütləq şəkildə həm sərhəd məsələsi, həm Zəngəzur məsələsi, həm də digər məsələlər həllini tapmalıdır və 20 iyun parlament seçkilərindən sonra biz bu proseslərin sürətlənməsinin şahidi olacaq və eyni zamanda açıqlanmayan bəzi məqamların da açıqlanacağının da şahidi olacaq. Politoloq qeyd etdi ki, əgər kimlərsə 20 iyun parlament seçkilərindən sonra Qarabağla bağlı Azərbaycana təzyiq resurslarından istifadə etməyə cəhd etsə, bu yalnız və yalnız onların kömək etmək istədiyi, onların himayə etmək istədiyi Ermənistan dövlətini, dövlətçiliyini zərb altında qoyacaq.